biri var idi, biri yox idi. Keçmiş zamanlarda Nəbi adlı varlı bir kişi vardı. Bu kişinin dövləti, varı, malı, qoyunu başından aşırdı. Amma övladı yox idi ki, öləndən sonra dövlətinə sahib dursun. Bu kişi həmişə övlad həsrəti ilə yaşayırdı. Onun ağıllı bir çobanı var idi. Günlərin bir günü Nəbi kişinin çobanı sürünü haylayıb uca bir dağın ətəyinə gətirdi. Birdən duman, çiskin hər tərəfi bürüdü. Ətraf gecə kimi qaranlıq oldu. Çoban qoyunların içində dayandı. Bir az sonra duman çəkildi. Hava işıqlaşdı. Amma elə bir tufan qopdu ki, çoban üzü qoylu yerə uzandı. Qoyunlar bir yerə toplandılar. Tufan kəsildi. Çoban gördü ki, sürünün içində təzə anadan olmuş bir uşaq var. Uşağın təpəsində bircə gözü var. Çoban qoyunların birini sağıb uşağa içizdirdi. Axşam oldu. Çoban uşağı keçəyə büküb evə gətirdi. Ağasının arvadına verdi. Ağası və arvadı çox şad oldular. Arvad uşağı öz uşağı kimi saxlamağa başladı. Bir gün arvad təpəgözü yedizdirib beşiyə qoydu. Qollarını çırmayıb bir tabaq xəmir yoğurdu. Xəmiri evdə qoyub ocaq qalamağa getdi. Arvad bayra çıxan kimi təpəgöz sıçrayıb beşikdən yerə düşdü. Bir göz qırpımında xəmirin hamısını yiyib yenə beşiyə çıxdı. Arvad ocağı qaladı, sadəcə ocağın üstünə qoydu. Evə gəldi ki, xəmiri aparıb bişirsin. Tabağı boş gördü. Evdə uşaqdan başqa heç kəs yox idi. Beş günlük uşaq da xəmir yiyərmi? Bu ağla batası iş deyildi. Arvad güman etdi ki, xəmiri cin şeytan aparıb. Təzdən bir tabaq da xəmir yoğurdu. Yenə bayra çıxan kimi təpəgöz beşikdən sıçrayıb xəmiri yedi, beşiyə çıxdı. Arvad gəlib gördü ki, yenə xəmir yoxdur. Üçüncü dəfə də yoğurub bişirdi. Bu əhvalatın üstündən bir neçə gün keçdi. Bir gün ağa iki toğlu ayırıb evə saldı ki, səhər kəssin. Arvad yenə təpəgözü yedirib bayra çıxdı. O qapıdan çıxan kimi təpəgöz beşikdən sıçrayıb yerə düşdü. Toğruların ikisini də yedi, yenə beşiyə çıxdı. Ağa və xanım içəri girib gördülər ki, toğrular yeyilib, sürsümüyü qalıb. Bu dəfə də onlar cin şeytandan şübhələndilər. Sözü bir yerə qoydular ki, bir başqa yerdə ev tikib köçsünlər. Durub qonşuya məsləhətə getdilər. Bu zaman qonşu uşağı onlara gəldi. Təpəgöz onu tək görüb, beşikdən sıçradı. Uşağı parçalayıb yedi. Bu əhvalatdan sonra ağa ilə arvadı qorxudan gecəni qonşuda yatdılar. Amma gündüzlər evə qayıtdılar. Bir neçə gün keçdi. Təpəgöz bərk acdı. Anasına dedi, "Ana, mənə biraz çörək ver, bərk acam." Anası gətirib onun qabağına biraz çörək qoydu. Təpəgöz bu çörəyi bir loğmada yiyib dedi, "Ana, belə çörəklə aclığım sönməz, evdə nə qədər çörək varsa gətir." Anası təəccübləndi. Evdə nə qədər çörək vardısa, hamısını gətirdi. Təpəgöz yiyib qurtardı. Yenə doymadı. Bu vaxt qapıya bir camış gəldi. Təpəgöz onu da basıb yedi. Yenə doymadı. Sonra anasının əlindən öpüb dedi, "Ana, mən sizin bütün var dövlətinizi yesəm, yenə də doymaram. Mənə Təpəgöz deyərlər. Mənə halallıq ver, gedib özümə bir mağara düzəldəcəm." Təpəgöz anasının əlindən öpüb ayrıldı. Gedib bir qalaçaya çıxdı. Buranı özünə məkan elədi. Təpəgöz çapdı, taladı, özünə çoxlu qoyun topladı. Onun qoyunları at, camış böyüklüyündə idi. Qoyunu həmişə özü otarardı. Bir böyük çinarı kökündən çıxarıb özünə çomaq eləmişdi. Bir oturanda üç qoyunu parçalayıb yiyirdi. Dişinin acısını almaq üçün üstündən bir adam da yiyərdi. Onun qalaçasının həndəvərinə nə bir insan, nə də bir heyvan yaxınlaşardı. Təpəgözün əməlləri bununla bitmirdi. Gecələr kəndlərinə girib, adamları parçalayıb yiyərdi. Çoxunu da tutub, sağ-salamat mağarasına aparardı. Bu minvalla əhali tamam ac qaldı. Anaların südü qurudu.
adamlar belə qərara gəldilər ki, Təpəgözün əlindən qaçıb başqa ölkələrə getsinlər. Belə bir vaxtda İmran adlı bir kişinin qızı Qəmər də hamilə idi. Qəmər qaçarkən meşədə ağrısı tutdu, uşağı oldu. O uşağın adını İskəndər qoydu. Qoluna da bir bazubənd bağladı, meşədə bir çahaya atdı. Bu vaxt kol körpənin alnını cızdı, uşağın alnı qanadı. Anası yaylığını cırdı, balasının başını sarıyıb gözlərindən öpdü. Ağlaya-ağlaya ondan ayrıldı. Sən demə bu çaha bir şirin yuvasıymış. Bəli, axşam oldu. Şir ovluyub, quşluyub kahasına qayıtdı. İçəri girəndə gördü ki, kahasında bir uşaq ağlayır. Əvvəlcə istədi onu yesin. Sonra yazığı gəlib ona yaxınlaşdı. Uşağın ac olduğunu görüb öz südü ilə yedizdirdi. Uşaq şirin südünü içib ağlamağını kəsdi. Şir uşaq üçün otlardan yumşaq yer düzəldib orada yatırdı. Şir hər gün uşağı doyunca əmizdirib ova gedirdi. Axşam qayıdıb yenə əmizdirirdi. Beləcə uşaq böyüyüb 10 yaşına çatdı. Uşağın bütün xasiyyətləri və hərəkətləri şirə oxşuyurdu. Özü də o qədər qüvvətli idi ki, dağa əl atsaydı yerindən tərpədərdi. İndi sizə xəbəri Təpəgözdən verim. Təpəgöz yaşadığı qalaçanın ətrafına bir quş da qona bilmirdi. Onun üstünə nə qədər qoşun, pəhləvan göndərilsə də bacara bilmirdilər. Çünki Təpəgözə qılınc, nizə, ox batmırdı. Bunun əhvalatını şir İskəndərə nağıl elədi. İskəndər dedi, ana, izin ver mən səfərə çıxım. Təpəgözün məkanını öyrənim, görüm o nə cür canlıdır. Şir dedi, ey oğul, o tilsimdir. Gedib tələsinə düşərsən, səni yiyər, getmə. İskəndər dedi, ana, mən onun mağarasına getməyəcəm, arxayın ol. Şir çox dedi, oğlu sözündən dönmədi. Axırda razı olub dedi, get, amma Təpəgözün mağarasının ətrafında hərlənmə. Bilib səni parçalayar, ehtiyat üçün al, tükümü də götür. Dara düşsən, məni çağırarsan, gələrəm. İskəndər şirlə görüşüb yola düşdü. Az getdi, üz getdi, dərə təpə düz getdi. Bir biyabana çıxdı. Baxdı ki, bir dəstə adam harasa gedir. İskəndər onlara yaxınlaşıb soruşdu. Yolçu qardaşlar, hara gedirsiniz? Dedilər. Təpəgözün əlindən baş alıb gedirik. İskəndər soruşdu. Təpəgöz sizə neyniyib ki? Dedilər, daha neyniyəcək? Bütün uşaqları yedi, kəndlərimizi xaraba qoydu. İskəndər soruşdu, onun qalaçasını mənə göstərə bilərsizmi? Dedilər, bax, o görünən dağın təpəsindədir. İskəndər soruşdu, həmişə o qalaçada olur? Yolçulardan biri dedi, gündüzlər qoyun otarır, gecələr qalaçada yatır. Qardaş, söhbət dananı qurda verər. Təpəgöz gəlib bizi yiyər, tez burdan qaçıb uzaqlaşaq. İskəndər dedi, bura gəlib çıxa bilməz. Bu danışıqda bir gürültü eşidildi. Biyabanın bir tərəfindən Təpəgöz qabağında qoyun sürüsü göründü. Təpəgöz bunları görəndə ley kimi başlarının üstünü aldı. Çomağını çəkdi, haraylayıb, hər üçünü sürüyə qatdı. Axşama kimi heyvanları gəzdirdi. Qaranlıq düşəndə sürünü qalaçasına apardı. Adamları da heyvanlarla birlikdə kahaya doldurdu. Təpəgözün kahasının qapısı dağ böyüklüyündə bir qaya idi. Təpəgöz qoyunu kahaya yığanda, örüşə çıxaranda kahanın ağzını örtdü. İskəndər gilin yanına gəldi. Əli ilə adamların ikisini yoxlayıb dedi. Sizin heç yeməli ətiniz yoxdur, çox arıqsız. Gərək sizi biraz kökəldim. Sonra İskəndərə tərəf getdi. Ona əl atmaq istəyəndə İskəndər ona elə bir yumruq vurdu ki, Təpəgöz ofxalana-ofxalana qaldı. Elə bil gözünə işıq gəldi, dedi. Əhsən sənə, doğrudan da qüvvətli pəhləvansan. Çoxdandır könlümə pəhləvan əti düşüb. İskəndər dedi, məyər mən toyuq zadam ki, məni yəsən? Təpəgöz dedi, mənim əlimdə toyuqdan da balacasan. Təpəgözün bu sözü İskəndərə toxundu. Qılıncını çəkib Təpəgözün başına bir qılınc vurdu.
Təpəgöz bərkdən gülüb dedi. Ey pəhləvan, qolunu yorma, sənin qılıncın məni kəsməz. İskəndər gördü ki, doğrudan da Təpəgözə qılınc batmır. Çəkilib bir kənarda durdu. Təpəgözün əlindən qurtarmaq üçün bir tədbir aradı. Harayı hara çatacaq, öz ayağı ilə Təpəgözə yem gəlmişdi. Təpəgöz İskəndərə diqqətlə baxıb dedi, Görürəm, çox fikir eləyirsən, ona görə də səni bugün yemirəm, sabaha saxlayıram, indi bu arıqları yiyəcəm. Təpəgöz sözünü tamam eləyib İskəndərin yoldaşlarını şişə taxdı. Bir ocaq qaladı, adamları qıpqırmızı qızardıb yedi. İskəndər gördü ki, Təpəgöz yoldaşlarının hərəsini bircə tikə eləyib utdu. Sonra başının altına yastıq əvəzinə bir qoyunu qoyub yatdı. Təpəgöz yatan kimi İskəndər cəld yerindən qalxdı. Qoyunun birini öldürdü. Ətindən kabab çəkib yedi. Dərisini də başına çəkib qoyunların içinə girdi. Bir müddət keçdi. Təpəgöz yuxudan oyandı. Ha baxdısa da İskəndəri görmədi. Kahanı axtardı, İskəndəri tapa bilmədi. Təpəgöz lap məəttəl qalmışdı. Kahadan çıxmağa yol yox idi. Bəs bu necə oldu? Kahanın ağzını açdı. Qoyunları haraylayıb, kahadan çıxartdı. İskəndər də qoyunlarla çıxmışdı. O, qoyunlardan seçilmirdi, qaçmağa fürsət axtarırdı. Təpəgöz qoyunları bir dağın ətəyində göy otlağa yaydı. Özü başını bir daşın üstünə qoyub, yuxuya getdi. İskəndər bunu görən kimi, dərini başından çıxarıb, kənara tulladı. Düz şir anasının yanına gəldi. Bütün əhvalatı ona nağıl elədi. Şir anası dedi, Afərin oğlum, onun əlindən yaxşı qurtarmısan. İskəndər dedi, Ana, bəs Təpəgözü nə cür öldürmək olar? Şir dedi, Oğul, onun kahasında bir ox var. O oxa hər kəs əlini vursa, atılıb onu öldürər. O oxla onun gözündən vursan, ölər. Başqa heç bir şeylə ölməz. O oxuda ki, götürmək müşkül məsələdir. İskəndər dedi, Ana, o zalim mənim gözümün qabağında adamları şişə taxıb yedi. Mənə köməklə, gedim onu öldürüm. Şir dedi, Oğul, bu sevdadan əl çək. Onu öldürə bilməzsən, səni yiyər. İskəndər dedi, Ana, mən gedəcəm, ya mənə verər Allah, ya da ona. Şir dedi, Oğul, sən şir oğlusan. Şir südü ilə böyüyənə sehir, əfsun kar eləməz. Amma bu Təpəgöz başqa bəladır. Şir çox dedi, oğlu az eşitdi. Axırda şir dedi, Oğul, indiki gedirsən, onda sözümə yaxşı qulaq as. Mənim dediklərimə əməl eləsən, onu öldürə bilərsən. Yenə həmin biyabana gedərsən. Bir qoyun dərisinə girib, Təpəgözün qoyunlarına qarışarsan. Kahada gözləyərsən. Təpəgöz yatar. Al bu qılıncı. Bunun poladı mənim döşümün südündən yoğrulub. Qılıncı çəkib oxa vurarsan. Ox atılıb səni vurmaz. Tilsimdən düşər. Onu götürərsən. Oğul, elə eləməlisən ki, bir oxla onun gözündən vurasan. Əgər vura bilməsən, qaranlıq dünyaya düşəcəksən. Elə ki, gözündən vurub kör elədin, yenə onun əlinə düşmə, səni parçalayar. Kahanın ortasında bir quyu var. Onu itəliyib quyuya salarsan. Quyunun da ağzına, kahanın ağzındakı qayanı yıxarsan. Təpəgöz ancaq o quyuda ölə bilər. İndi söylə görüm, dediklərimə əməl edə bilərsənmi? İskəndər dedi, Ana, əməl edərəm. Şir dedi, dara düşəndə tükümü oda tutarsan, gələrəm. İskəndər anası ilə halal hümmət eləyib yola düşdü. Dərələrdən sel kimi, təpələrdən yel kimi, badeyi sərsər kimi gedib, yenə həmin biyabana çıxdı. Bir qoyun dərisinə girib, Təpəgözün qalaçasına gedən yolda yatdı. Axşam oldu, bir də gördü ki, budur, Təpəgöz qoyunları gətirir. İskəndər Təpəgözün qoyun sürüsünə qarışıb, onun kahasına girdi. Təpəgöz bir neçə qoyunu parçalayıb yedi. Üstündən bir adam da qızardıb, dişinin acısını aldı. Sonra başını bir qoyunun üstünə qoyub, yatdı. İskəndər fürsəti fövdə vermədi. O saat qoyun dərisindən çıxıb, hər tərəfə baxdı.
gördü ki, Təpəgözün oxu kahanın qapısının ağzından asılıb. Düz oxa tərəf getdi. Qılıncı sıyırıb oxa tərəf tutdu. Ox tilsimdən düşdü. Atılmadı. İskəndər oxu götürəndə qoyunlar hürçdülər. Təpəgöz yerindən qalxdı. İskəndəri görəndə bərkdən nərə çəkib dedi. Ey pəhlavan, sən nə cür bu kahiyə girdin? Tez söylə, yoxsa and içirəm anamın südünə, səni parça-parça eləyəcəm. İskəndər dedi. Daşı götürüb içəri girdim. Yenə də örtdüm. Təpəgöz oxunu İskəndərin əlində gördü. Canına bərk qorxu düşdü. Dedi, ey pəhlavan, sən iki dəfə mənim kahama gəlib sağ qurtarmısan. Mənim səninlə daha işim yoxdur. Gəl qardaş olaq. İskəndər dedi, səninlə mənimki tutmaz. Təpəgöz dedi, onda yaxın gəl. Sənə o oxu atmağı öyrədim. O başqa adamın əlində atılmaz. İskəndər dedi, mənim əlimdə atılar. Təpəgöz o saat bildi ki, İskəndər sirləri bilir. Onun gözündən vuracaq. Gözünü əli ilə tutub İskəndərə tərəfi yürüdü. İskəndər ona bir ox atdı. Ox Təpəgözün gözünə dəymədi. Bir gürültü qopdu. Dərin quyu açıldı. İskəndər 100 arşın quyunun dibinə düşdü. Yenə də quyunun ağzı örtüldü. İskəndər quyunun içində o tərəf, bu tərəfə çox gəzdi. Axırda bir balaca deşik tapdı. Bu deşiyə girdi. 7 gün, 7 gecə yol gedib, axırda bir meşəliyə çıxdı. Bir pöhrəlikdə qoca kişiyə rast gəldi. Kişi İskəndəri görən kimi dedi, qadan alım, hardan gəlib, hara gedirsən? İskəndər dedi, məni Təpəgöz bura salıb. Kişi dedi, yolunu öyrədərəm, tilsimdən çıxarsan, bir yaxın gəl. İskəndər kişiyə tərəf getmək istəyəndə o yekə bir əjdaha oldu. Bərkdən zəbanə çəkdi. Hər tərəfdən əjdaha, ilan, əqrəb, qurt kimi heyvanlar töküldülər İskəndərin üstünə. İskəndər qılıncını çəkib, əvvəlcə rast gəldiyi kişinin başına qılıncı elə vurdu, başı iki parça oldu. Hava qaranlıqlaşdı, bərk külək əsdi. Tozanaq qopdu, hər tərəfdən əcaib səslər gəldi. Birazdan hava işıqlandı, qırmızı günəş doğdu. İskəndər ilan, əjdahaların heç birini görmədi. Elə bil onlar heç yox imiş. İskəndər ölən əjdahanın yanında bir mağara gördü. Ya mədəd deyib mağaraya girdi. Gördü ki, burada hər nə istəsən var. Yeməli şeylər dizə çıxıb. İskəndər bərk ac idi. Doyunca yedikdən sonra mağaranın içini gəzməyə başladı. Mağaranın lap dibində bir qoca kişi gördü. İskəndərin gözü qorxmuşdu. İstədi sorğu-sualsız kişini öldürsün. Qoca İskəndərin fikrini başa düşüb dedi. Ey cavan, məni başqa dona girmiş adam hesab eləmə. Mən Yəmən padşahının oğluyam. 30 ildir ki, bu tilsimdə əziyyət çəkirəm. Tilsimə düşəndə cavan oğlan idim. İndi qoca kişi olmuşam. İskəndər dedi. Ey qoca, bəs biz nə edək ki, qaranlıq dünyadan işıqlı dünyaya çıxaq? Qoca dedi, bu mağaranın şərq tərəfində qanadlarından bağlanmış bir zümrüd quşu var. Əgər onun qanadlarını açıb tilsimdən azad eləsən, o bizi işıqlı dünyaya çıxarar. O quşu azad eləmək üçün bu mağaranın sahibini öldürməlisən. İskəndər dedi, mağaranın sahibi hardadır? Qoca dedi, mağaranın ağzında oturur. Hər dona girir. Bilmirəm, necə olub ki, gələndə səni görməyib? İskəndər dedi, mən həmin ifritəni öldürdüm. Qoca bərkdən gülüb dedi, onda iş bir qədər asandır. Gedək, indi mən sənin yoldaşın olum. Kişi İskəndəri götürüb bir qaranlıq yerə apardı. İskəndər gördü ki, burada bir zümrüd quşunun qanadları zəncirlənib. Yazıq quş, ah fəğan eləyir, gözlərinin yaşını tökür. İskəndər qılıncı çəkib, quşun qanadlarının zəncirlərini parçaladı. Zümrüd quşu bir neçə dəfə qanad çalıb dedi, ey cavan, neçə ildir ki bu tilsimdə əzab çəkirdim. Sən məni azad elədin. Nə diləyim varsa de, yerinə yetirim. İskəndər dedi, ey quş, bizi işıqlı dünyaya çıxart. Zümrüd quşu dedi,
işıqlı dünyaya çıxmaq üçün qaranlıq dünyanın sahibi divi öldürmək lazımdır. İskəndər dedi, qaranlıq dünyanın sahibini öldürmüşəm. Zümrüd quşu dedi, onda azuqədən zaddan götürün, yola düşək. Ləngiməyin, qara divin qardaşları səfərdən qayıdıb bizi parçalayar. İskəndər gil azuqədən zaddan götürüb quşun qanadlarının üstünə mindilər. Quş qanad açıb havaya qalxdı. 7 gün, 7 gecə uçdu. Onları işıqlı dünyaya çıxartdı. İskəndər yoldaşını Yəmən şəhərinə yola saldı. Zümrüd quşu ilə sağollaşıb düz Təpəgözün qoyun otlağına gəldi. Təpəgöz onu görən kimi nərə çəkib dedi, Ey İskəndər, demək yenə də ölmədin. İskəndər dedi, Ey Təpəgöz, onu bil ki, səni öldürməmiş, ölməyəcəm. Təpəgöz gülüb dedi, Sənin kimi adamların əlində ölsəydim, çoxdan ölərdim. İskəndər onun oxunu gizlətmişdi. Birdən çıxartdı, onun gözünə bir ox vurdu. Təpəgöz nərə çəkib, İskəndərə tərəf yüyürdü. İskəndər yerini dəyişdirdi. Ona nə qədər ox, qılınc vurdusa, heç biri kar eləmədi. Kör olmuş Təpəgöz onu tutmağa çalışırdı. Nərilçisi ərşə qalxırdı. İskəndər lap yoruldu. Birdən anasının tükü yadına düşdü. O saat oda tutdu. Şir hazır oldu. Gördü ki, Təpəgöz oğlunu yaxalamaqdadır. Şir bir nərə çəkib, qoyunları hürkütdü. Qoyunlar qalaçaya tərəf getdilər. Təpəgöz qoyunların arxasına düşüb düz mağarasına getdi. İskəndər bütün əhvalatı şir anasına nağıl eləyib dedi. Ana, onu kör eləmişəm, amma öldürə bilmirəm. Şir onun igidliyinə afərin söyləyib dedi. Oğul, onu öldürmək üçün mağarasında olan quyuya salmaq lazımdır. O quyu onun qəbridir. İskəndər dedi. Bəs mən onu quyuya necə sala bilərəm? Şir dedi, oğul, gərək yenə də qoyun donuna girib onun mağarasına girəsən. Çalışıb onu quyuya salasan, bundan başqa yol yoxdur. Amma ehtiyatlı ol, əlinə keçsən səni parçalayar. Şir qayıdıb getdi. İskəndər düz Təpəgözün mağarasının yanına gəldi. Qoyun dərisini geyinib mağaranın ağzına gəldi və bərkdən mələməyə başladı. Təpəgöz gözünün dərdində idi. Qoyunun səsini eşidəndə elə bildi ki, qoyunlardan biri bayırda qalıb. Tez mağaranın ağzındakı qayanı götürüb İskəndəri qoyunların içinə buraxdı. İskəndər quyunu tanıyırdı. Düz quyunun başına getdi. Ara vermədən mələməyə başladı. Təpəgözün gözü ağrıyırdı. Özünü çox pis hiss eləyirdi. Qoyunun səsi bir az da onu əsəbləşdirdi. Səsə tərəf getdi ki, onu parçalayıb öldürsün. İskəndər bir balaca yerini dəyişdirdi. Təpəgöz quyunun başına gələndə fürsəti əldən vermədi. O saat onu itələyib quyuya saldı. Təpəgöz quyunun dibində yalvarmağa başladı. Ay İskəndər, mən daha kör olmuşam. Məni quyudan çıxart. Gedim dilənim, başımı saxlayım. Ölüncə sənə duaçı olaram. İskəndər dedi, qəbrə girən ölü geri qayıtmaz. Təpəgöz nə qədər yalvardısa, İskəndər onun sözünə baxmadı. Mağaranın ağzında olan yekə qayanı quyunun ağzına yıxdı. Təpəgöz çığıra-çığıra öldü. İskəndər onun varını yoxunu, qoyunlarını götürüb şir anasının yanına gəldi. Şir anası onun gözlərindən öpüb dedi, Oğul, İndi sözlərimə qulaq as. Sən mənim doğma oğlum deyilsən. Sənin anan Bəni Adəmdir. Təpəgözdən qorxub qaçanda səni mənim kahama atıb. Mən sənə analıq elədim, saxladım. Sən cəmaatın qisasını Təpəgözdən aldın. Sənin anan İmran adlı bir kişinin qızı Qəmər xanımdır. O səni tanıyar. Qoluna bir bazubənd bağlamışdı. İskəndər kədərlənib dedi, Sən Allah, məni anamın yanına apar. Onu görüm, yenə qaydaq. Şir dedi, onda dalımca gəl. Şir qabaqda, İskəndər isə dalınca getdi. Şir onu 7 illik yolla düz İmran kişinin qapısına apardı. Gecə idi. İmran kişi arvad uşaqları ilə çörək yiyirdi. Şir qapıya bir təpik vurdu.
İmran kişi qapıya çıxanda Şirlə İskəndəri gördü. Qorxuya düşdü. Geri qayıtmaq istəyəndə Şir onu dayandırıb dedi. Ey İmran kişi, qorxma. Qızın Qəmər xanımı bayıra çağır. Ona sözümüz var. İmran kişi toxduyub Qəmər xanımı bayıra çağırdı. Qəmər xanım bayıra çıxan kimi Şir dedi. Ey İskəndər, sənin anan bax budur. İskəndər bazu bəndini göstərdi. Qəmər xanım bazu bəndi görən kimi İskəndərin üzünə baxdı. Anındakı çapığı da görəndə onun boynuna sarıldı. Bir qədər söhbətdən sonra İskəndər dedi. Ana, Təpəgözü öldürmüşəm. Bu əhvalatdan anası Gil çox sevindilər. Yığışıb öz yerlərinə gəldilər. İskəndər anasına dedi. Ana, mən gedirəm. Şir dedi. İskəndər, getmə. Sən ananın yanında qal. Mən hər gün səni görməyə gələrəm. Səndən ayrılmaram. İskəndər razı olmadı. Şir də yığışıb bunların yanına gəldi. Kefi kök, damağı çax ömür sürməyə, gün keçirməyə başladılar. Nağıl qurtardı. Siz sağ, mən salamat. Siz 100 yaşayın, mən 250.